Əvvəllər yaddaş problemi sadəcə yaşlı insanlarda olurdusa, son zamanlar bu problem gənclər arasında da geniş yayılıb. Mütəxəssislər bildirir ki, yaddaşsızlığın bir neçə səbəbləri olur. Belə ki, yaddaşsızlığa səbəb olan problemlərdən ilk səbəb gənclərin plansız yaşamalarıdır. İkinci, gələcəyə heç bir güvən və inamları yoxdur. Sonuncu əsas amil isə psixoloji immunitetlərinin zəif olmasıdır. Yəni, psixoloji əhval-ruhiyyələri tez-tez dəyişir və bu dəyişkənlik onlarda zihni yorğunluq yaradır. Bunun nəticəsində də yaddaş pozğunluğu özünü biruzə verir. Cavanlar arasında demək olar ki, bu bizim neurodegenerativ dediyimiz Alzheimer, demensiya xəstəlikləri olmur və onların da yaddaş problemlərinin ən başlıca səbəbi iş yükünün çox olması, qeyri-düzgün qidalanma, vitaminsiz qidalarla qidalanmaq, istirahətsiz iş rejiminin olması, yəni beyin yükünün çox olması pasientlərdə yaddaşsızlıqla bağlı şikayətlərin meydana çıxmasına səbəb olur. Amma bu əsl yaddaşsızlıq deyil, çünki doğrudan da insan yüklənirsə, o demək gün ərzində çox informasiya alırsa ki, hansı ki biz texnologiya əsrində yaşayırıq və gün ərzində informasiya bolluğundayıq və bu beyin yüklənməsinə və yaddaşsızlıq kimi simptomların meydana çıxmasına səbəb ola bilər. Bu həqiqi yaddaşsızlıq demək deyil. Məsələn, hormon deməli düzeylərində olan problemlər, yəni qalxana bənzər vəz problemləri, digər B12 vitamini, fol turşusu, vitamin D-nin əskikliyi ki, günümüzdə çox rast gəlirik. Bunlar hamısı yaddaş problemi kimi ortalığa çıxa bilər. Həkimin sözlərinə görə yaddaş probleminin tibbdə tam müalicəsi olmasa da, inteqrativ tibbdə bu kimi xəstəliklərin qarşısını almaq üçün müəyyən tədbirlər görülür. Belə ki, əgər xəstədə qəbizlik və ya hər hansı bir xəstəlik nəticəsində orqanizm ağır metallarla yüklənibsə, bu istiqamətdə müalicələr olunur və ciddi yaddaşsızlıq kimi problemlərin qarşısını almaq olur. İnteqrativ tibb üsulları bu xəstəliklərin inkişafı ilə və meydana çıxmasında, profilaktikasında böyük yer tutur. Nəyə görə? Çünki xəstəlik inkişaf etməmişdən öncə bir çox sağlıq problemləri öndə olur ki, belə xəstələr biz anamnez toplayanda görürük ki, xəstələrin əvvəlindən illərdir çəkən qəbizliyi olub, ağır metal yüklənməsi, çünki istər xəstənin iş şəraiti, ağır metallarla çox kontaktı və yaxud da ağzındakı dişlərində olan hər hansı bir ağır metal beyində bu kimi neurodegenerativ xəstəliklərin yaranmasına gətirib çıxara bilir. Məhz inteqrativ tibb bu kimi xəstəlikləri araşdırıb, vaxtında müalicə edib və ciddi yaddaş zəifliyi kimi problemlərin meydana çıxmasını da qarşısını alan ən unikal bir metoddur. Qeyd edək ki, mənşəyi bəlli olmayan şübhəli məhsullarda yaddaş probleminin yaranmasına səbəb ola bilər. Yaddaşı gücləndirmək üçün düzgün qidalanma və bol su içmək, ağır pəhriz və uzun müddətdə aclıqdan uzaq durmaq, idman etmək, hərəkətlilik, kitab oxumaq, musiqi dinləmək lazımdır. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.